Tura xanım, demək Azərbaycan tamaşaçıları ən çox belə deyək, müzakirə mövzusu efirlərdəki verilişlərdir və burada da ki, əsasən də müğənnilər tənqid olunur. Sizin ümumiyyətlə münasibətiniz, fikriniz necədir? Həqiqətən mi Azərbaycandakı hazırki müğənnilərin səviyyəsi o qədərdir ki, hər kəs tərəfindən tənqid olunmağa layiqdir? Çoxlar bəli, layiqdir. Ancaq bir şey var da oğlum, hər bir müğənni, yəni sənət adamı öz təbiətin ərşə gətirir. Bilmiyorum, bu sözü düz dedim ya, öz təbiətin sərgiləyir. Təbiət də ki, Allahdan gəlir. Və görünür, ondan artıq bacarmır. Çünki, bilirsiniz, hər şey dəyişmək olar, təbiəti yox. Təbiətdə Allahın insana, yəni Yaradanın insana verdiyi bir xüsusiyyətdir. Özündən başqa heç kim bu xüsusiyyətə müdaxilə edə bilməz deyə insan doğulub bacardığı qədər, bacardığını da Yaradan bilir, özün təqdim edə bilir. Bəs çıxış yolu nədə görürsünüz ki, məsələn, sizin dövrü, əvvəlki dövrü qaytarmaq üçün yenə sevilsinlər sənət adamları, onlara yəni böyük sevgi göstərilsin. Bir, belə deyə, bir yol varmı? Oğul, bilirsiniz, elə bil bunlar hamısı sözləşib, yəni bir qərara gəliblər ki, tamaşaçının, yəni mən o səmtdə olan verilişlər, onlar da çoxdur, tamaşaçının zövqün körləmək, vətəndaşlığın kütlətdirmək, daha da bəsit eləmək və hərdən mən elə gəlir ki, bu artıq hədəfdir, insan hədəfdir. Nə qədər onu bilirsiniz, mədəniyyətdən qıraq tutsa, nə qədər onu cəmiyyətə yaxşı olan bir xüsusiyyətlə olan insanlara qovuşdurmasa, bir elə də insanın o sözü sevmirəm gələ, zatı körlənir. Və bu da görünür, lazımdır da.